izleyicilerim, her vaxtınız xeyir olsun. Bugünləri sizin karşınızda Qarabağın gözəl plov resepti ilə gəlmişəm və bugünləri bu plovun adı xanlıq plovudur. Qubadlının xanlıq plovunu hazırlayacağım sizlərə. Sual verə bilərsiniz ki, xanlıq niyə adlanır? Aşımızın adı, yəni plovumuzun. Ona görə deyirəm ki, o zaman Qubadlının bir xanlıq kəndi olub və həmən kəndin adına bu plov, deməli, xanlar hazırladıblar və o zamanlar bu plovun adı xanlıq plovu adlanır. Artıq ərcablarımız qarşımdadır, hazır vəziyyətdə düyünü islatmışam, bir neçə saat düyümüz islaqda qalır. Toyuğumuzu suda pişirmişəm, bir yarım saata qədər. Sonra da ərzaqlar hamısı noxuddur, kişmişdir, maş lobiyadır, soğan doğranılıb, zoğal turşusudur. Bunların hamısını, bir də burada Zəfər hanımız istardadır, sarı kök duz istiyor. Duzumuzu əlavə edirik, soğanımızı doğradığımız soğan, kədər soğan üzərinə. Sonra yaxşı-yaxşı bunu qarışdırırıq. Qarışdırdıqdan sonra üzərinə zoğalımızı əlavə edirik. Onunla birlikdə qarışdırırıq. Və istiyot əlavə edirəm. Yenidən qarışdırıram. Toyuğumuzun üzərinə soğanla qarışıq əzməmizi qarışdırırıq. Bax belə. Beləcə yığıb qoyuruq qırağa. Bütün toyuqların içərisinə yığırıq soğanla zoğalın qurusunu. Bunu bax beləcə eləmək lazımdır ki, soğanın da, zoğalın da dadı toyuğumuza qopsun. Düyümüzün suyu qaynayır. Duzumuzu əlavə edirik. Suyun üzərinə düyümüzü əlavə edirəm. Artıq düyümüz qaynayır. İndi düyümüzü süzəcəm. Buyurun, bu bizim düyümüz. Bunu süzürük. 40-50 qram deməli, kərəyağı tökürük qazanımızın dibinə. Burada kərəyağını əridirik üzəri için. Bütün ərzaqlar yanımdadır, hazır vəziyyətdə. Bunu ən azından 1 saat gözlədirik. Artıq toyuğumuzu qazanın dibinə qoyuruq. Düyümüzü əlavə edirik. Bu maş lobiyamızı əlavə edirik. Üzərindən noxudumuzu əlavə edirik. Onu da deyim ki, deməli, noxudu qabaqcadan islatmışdım və qabıqlarını çıxartdım, beləcə tökdüm bura. Zəfər hanımızı gəzdiririk. Ərzaqlar qabaqcadan pişib qazanda, sonra suyunu süzüb qoymuşam bura. Kişmişi əlavə edirik. Qazanımızın üzərinə düyünü tökdük. Zəfəran əlavə edirik. Üzərinə sarı kök də əlavə edirik. Zəfəranla bərabər. Kərəyağımızı əritdik. Sonra düyümüzün üzərinə əlavə edirik. Düyümüz hazır oldu. Deməli, hər şeyini qoyduq. Üzərini örtürük. Bir saat dəmdə saxlayacaq. Bir saatdan sonra aşımızı yenidən pişmiş halda sizlərlə görüşəcəm. Bir gözəl plovumuz hazırdır. Bəh, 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 başımızı artıq çəkirik. Gözəl iylər gəlir buradan. Toyuqlarımız qızarıb, gözəl olub, qıpqırmızı. İnanılmaz dadlı görsənir. Gracias.
plovumuz hazır oldu. İnşallah ki tezliyle Qarabağda bunları sizlere canlı yayında hazırlayaram. O da mənə, o gözəl gün də mənə nəsib olar. Qubaqları buradan öpürəm. Bütün Qarabağı xalqına, Azərbaycan xalqına, Qarabağlılara. İnşallah ki, xoş günlərində bu gözəl niməti süfrələri bəzəsin. Öpürəm hamınızı, izləyənlərə nuş olsun deyirəm, onlar da hazırlasınlar. Bu gözəl yeməyi izlədikdən sonra bəyənməyi, mənə öz gözəl sözlərinizi, fikirlərinizi yazmağı unutmayın. Məni sevənlər, məni izləyənlər, hamıya nuş olsun deyirəm. Tezliklə hər biriniz bunu hazırlayıb mənə göndərməyi, mən də bunu öz səhifəmdə bölüşməyi sizlərə söz verirəm. Öpürəm hamınızı.